Adına onun gücünden artık işi tapşırma. Çünkü o işçi değil. İmam Ali Aleyhisselam'dan güzel bir hadisiydi kadın hakkında izleyicilerimiz. Ve ekranda gördüğünüz nömrelerle ve sosyal şebekelerimiz var. Bilirsiniz ki orada bizim verilişlerimizi izleyebilirsiniz. Beğenip dostlarınızla bölüşüp bize destek olabilirsiniz izleyicilerimiz. Sorularınız varsa da eğer suallarınızı yazabilirsiniz. Bugünkü verilişimizin de konağı, değerli konağımız Nagiyeva Kovsar Hanım'dı. Salamlıyorum sizi Kovsar Hoş Hanım. Hoş gördük. gelmişsiniz Teşekkür ederim. verilişimize. Necəsiniz inşallah? Bugün de Elhamdülillah. yaxşısınız. Biz geçen verilişimizde kadınlara verilen hüquqlardan danışırdıq. Bəli. Buyurun. Bismillahirrahmanirrahim ve bihi nestaîn. İlk növbədə əziz tamaşaçıları salamlayıram ve hanımlara teşekkür ederim ki güzel suallarını gönderirler ve bu suallar esasında da güzel mövzular danışılır. Bəli. Ve biz ötən dəfə Zeynep Hanım kadınlara xas hüquqlar barəsində, ailə daxilində qadınların hansı hüquqları var, özünə xas. O barədə danışırdıq ki, Hz. Ali Aleyhisselamın bir sözündən bəhs etdik, hansı ki orada Hz. Ali Aleyhisselam qadınlarla rəftar barəsində danışırdı və bu o hüquqa aid idi ki, xanımın ən, belə deyək ki, təbii haqqıdır ki, həyat yoldaşı ona ehtiramla yanaşsın, ləyaqətsiz və onu alçaldıcı sözlər işlətməsin və onun şəxsiyyətini qorusun. Və bunun barəsində biz kifayət qədər artıq danışmışdıq. Son nöqtə olaraq qeyd etmək istərdim ki, qadınlara ümumiyyətlə insan belədir ki, əgər hər hansı bir şeydə gözəlliyi axtarırsan, istəyirsən ki, yaxşı cavab alasan hər hansı bir kəsdən, bir işdən, gərək zəhmət çəkəsən. Necə ki xanımlara biz çox yəni qeyd edirdik, tövsiyələr edirdik ki, xanımlar Allah'a xatir zəhmət çəksinlər. Dinimiz eləcə də tövsiyə edir ki, bəylər də yəni ailədə bu kimi nöqtələrə, əxlaqi nöqtələrə diqqət yetirsinlər. Və öz xanımlarından əgər yaxşı rəftar, xoş əxlaq gözləyirlərsə, onlar da öz rəftarlarına və əxlaqlarına diqqət yetirməlidirlər. Çünki Allah'ın ən bəyəndiyi işlərdən biri budur ki, ailə daxilində yumşaq əxlaqla rəftar etsinlər, xoş əxlaqla rəftar etsinlər. İstər qadın olsun, istərsə bəy olsun. Beğensin. Və beşinci nöqtə təsadüfən mi deyim, amma bilirik ki, həyatda təsadüflər yoxdur. Yəni, məhz sizin əvvəldə qeyd etdiyiniz hüquqla bağlıdır ki, bu həqiqətdə ailə daxilindəki bir hüquq şəklindədir. Ki bu beşinci nöqtədir, qadının gücündən artıq gözləntiniz olmasın. Yəni, qadının haqqıdır ki, ondan gücündən artıq gözlənti olmasın həyat yoldaşı tərəfindən. Hətta Nəçül Bəlağədə qeyd olunub bu barədə və sizin qeyd etdiyiniz həmin o söz eyniylə İmam Həsənə olan vəsiyyətlərindən idi Həzrət Əli Aleyhisselamın ki, Həzrət Əli buyurur ki, Həsən canım, qadını gücündən artıq yükləmə. Çünki qadın bir gül şaxəsi kimidir. O qəhrəman və ya işçi deyil. Yəni, çox gözəl bir sözdür ki, tamamilə qadının psixologiyasını vurğulayır, çatdırır burada. Və mən əsasən də üzümü tuturam o şəxslərə ki, istəyirlər ki, qadın və kişini başqa cəhətdən, qadının yaranışının əleyhinə olaraq başqa cəhətdən bərabər hüquqlu göstərsinlər. Sanki qadın kişi kimi olmalıdır. Yox, elə qadının ən, yəni belə deyək ki, qadına verilən ən böyük dəyər bu olar ki, qadın özü kimi, qadın kimi olsun. Çünki Allah Taala ki, Xaliqdir və bütün məxluqları yaradıb, bu qadını bu şəkildə yaradıbsa, bunun hikməti sözsüz ki, hamıya bəllidir nə üçün. Qadın da əgər kişi kimi olsaydı, o zaman ailədə sanki iki eyni cinsli şəxs bir bahəm yaşayırlar və Yəni yaxud qadın heç bir zaman bunu nə etsələr də, nə desələr də mümkün deyil ki, qadın kişi kimi olsun. Bəli. Həm fizioloji baxımdan, həm psixoloji baxımdan. Bəli. Yəni Allah Taala bunları tamam fərqli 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 yaradıb yaradıb. və bu fərqliliyin özündə gözəlliyi var. Bəli. Necə ki Zeynəb xanım, bəziləri üçün sual yeri yaranır ki, məsələn, nisbi baxımdan cəmiyyətdə baxırsan, biri qısa boydu, biri hündür boydu, biri gözəldir, biri biraz nisbətən nisbi baxımdan deyirəm, yəni ki, zahiri baxımdan fərqlidir o birisindən, gözəlliyi, məsələn, dərəcələri fərqlidir. İstedadlar necə ki fərqlidir? Bunlar hamısı özü bir hikmətlə qoyulub cəmiyyətimizdəki. Məsələn, hamı əgər həkim olsaydı, o zaman bizim cəmiyyətdə digər
yani ehtiyacları kim ödeyərdi? Düzdür. Və yaxud bizim cəmiyyətimizə təsir olsun ki, sadə fəhlə kimi işləyən bir şəxsə çox aşağı nəzərlə Baxırlar, baxırlar. tamam. Nəyə görə belə olmalıdır? Biz övladlarımızda ümumiyyətlə bu şeyləri tamamilə dəyişməliyik, formalaşdırmalıyıq yaxşı mənada. Cəmiyyətin hər bir üzvü cəmiyyət üçün lazımlıdır. Bəli. Sözsüz ki, ləyaqətli işlər, nəinki ləyaqətsiz bəzi işlər var ki, İslamın qanunlarına ziddir. İslam qanunları çərçivəsində olan hər bir iş cəmiyyət üçün lazımdır. Bizim məsələn həkimə də ehtiyacımız var, müəllimə də ehtiyacımız var, fəhləyə də ehtiyacımız var Bəli. cəmiyyətdə. Bunlar hamısı zəncirvari şəkildə bir-birinə bağlıdır. Eləcə də qadınla kişini də biz cəmiyyətin, belə deyək ki, bilmirəm nəyə görə cəmiyyətdə belə formalaşıb ki, sanki qadının işi aşağı bir işdir, bəyin işi daha yaxşı bir işdir. Amma halbuki bu belə deyil. Qadın və kişi bir bədənin üzvləridirlər sanki. Ən yaxşı misal gətirmək istəsək, qadın və kişi bir bədənin üzvləridirlər ki, cəmiyyəti əgər bir bədənə bənzətsək, bunlar bir-birini tamamlayır. Biri olmadan digəri olmaz. Böyük yəni şəxsiyyətlərdən biri qeyd edir ki, qadınsız həyat mümkündür, amma qadınsız yaşamaq mümkün deyil. Mümkün deyil, bəli. Çünki bunlar Allah tərəfindən belə yaradılıb ki, ikisi bir-birinə ehtiyaclıdırlar. Qəbul etsələr də, etməsələr də. Və cəmiyyətin sağlam olması üçün hər iki tərəfə, hər iki tərəfin fəaliyyətlərinə ehtiyac var, istedadlarına ehtiyac var. Özünə məxsus fəaliyyətlərinə ehtiyac var. Nəinki qadın gəlsin bugün, kişi rolunu ifa etsin cəmiyyətdə. Buna ehtiyac yoxdur. Əgər Allah bunu lazım bilsədi, zaten cəmiyyətdə hər kəsi kişi yaradardı. Qadın yaratmazdı ki. Bu digər bir nöqtə və Hz. Əleyhisselamın sözün əsas canı budur ki, deyir ki, öz oğluna deyir ki, yəni qadını gücündən artıq yükləmə. Çünki qadın bir gül şaxəsi kimidir. Baxın, gülə bənzədir. Gül şaxəsi kimidir, o qəhrəman ya işçi deyil. Amma indi biz cəmiyyətdə baxırıq ki, qadınlardan o qədər gözlənti var. İnandırım sizi Zeynəb xanım, izləyicilər arasında belə bir şəxslər var ki, mənə sual olaraq göndərirlər ki, mən ümumilikdə işləməliyəm, evə qazanc gətirməliyəm, yoxsa yox. Mən sual vermişəm ki, nə üçün bu fikrə düşüb ümumilikdə? Deyir ki, həyat yoldaşım belə düşünür ki, o artıq yorulubdur, mən işləyib evə qazanc gətirməliyəm. Və deyir ki, sən evdə müftə yiyirsən. Çox-çox üzr istəyirəm bu ifadə üçün. Yəni, sən evdə sadəcə heç bir iş görmürsən, lazımsızsan, oturmuşsan evdə, sən get işlə, sən də məvacib gətir, məsələn, gələcək üçün planlar quraq. Allah Taala mən yəni danışandan sonra həmin xanıma ki, Allah Taala qadından nələr gözləyir, qadının vəzifəsi hansıdır və qadında belə fikir formalaşmışdı ki, sanki o günah iş görür. Hətta evdə yemək yeməyə belə ehtiyat edirdi ki, mən qazanmamışam bunu. Mən ona danışanda yəni o qədər sevinirdi. Allaha qarşı o qədər fikri dəyişmişdi ki, yəni sevincinin həddi hüdudu yox idi. Baxın, yəni, adicə bir insan öz yaranmasının səbəbini bilsə ki, Allah onu hansı vəzifələr üçün vacib iş olaraq boynuna, hansı işləri qoyub, insan nə qədər rahat olur. Mən yəni, ona bu cür çatdırdım ki, bu bir sual da ola bilər indiki zamanda hətta. Bu cür çatdırdım ki, yəni, sənə vacib deyil. Yalnız yoldaşınla, əgər övladların üçün bu şərait varsa ki, övladları məsələn zərər dəyməyəcəksə, çünki bizim böyük müştəhidlərimiz buyururlar, qeyd edirlər ki, qadın gedib cəmiyyətdə işləyə bilər, amma bir şərtlə ki, onun əsaslı vəzifəsi olan övlad yetişdirmə və ailə yəni idarə etmə vəzifəsi zərər görməsin. Sonra xanım deyir ki, yox, mən övladlarımı kiminsə yanında qoymalıyam, heç bilmirəm ki, tərbiyələri nə cür olacaq. Bu yerdə vacibdirmi xanım getsin, işləsin? Yox, sözsüz ki, ümumiyyətlə xanıma vacib deyil gedib işləyib maddi məvacib gətirməyə. Bu bəyin öz vəzifəsidir. Və ikinci olaraq da biz bunu qeyd edək ki, xanımın əgər övladların tərbiyəsi körlanacaqsa və bilinmirsə ki, necə böyüyəcək, bu yerdə xanımın gətirdiyi maddi məvacib nəyə lazımdır? Sadəcə xanım belə olan halda xanımlar ev daxilində öz istedadlarından istifadə edə bilərlər.
Məsələn, dərzilik kimi və yaxud müxtəlif indi şeylər, istedadlar saymaq olar ki, toxuculuq kimi, hətta şirniyyat bişirmək kimi, bu kimi şeylərdən, məsələn, ev daxilində razılıqla, narazılıq yox, öz əsli vəzifəsinə, əsas vəzifəsinə zərər yetişmədən çalışa bilər. Və İmam Əli Əleyhisselam bu sözdə elə həmin o suala cavab verir. Deyir ki, qadını gücündən artıq yükləmə. Yükləmə ben. Yəni o bir gül şaxəsi kimi. Gül şaxəsi necə olur? Gülə nə qədər yaxşı baxsan, gülə nə qədər belə deyək ki, günəşdən ehtiyacını, sudan ehtiyacını düzgün etsən, versən, gül o qədər daha çox gözəl şaxələnəcək, çiçək verəcək, açacaq. Get-gedə belə deyək ki, yeri yaxşı olsa, hər tərəfli nəzərə alınsa, baxın gül şaxəsinə bənzədilir. Yəni gül şaxəsini necə qorumaq lazımdırsa, necə ona qulluq etmək lazımdırsa, qadın da o cürdür. Və ondan əlavə deyir ki, o qəhrəman və ya işçi deyil. İşçi o şəxsə deyirlər ki, yəni məcbur olsun işləməyə və yaxud ev işlərində hətta məcburiyyət hiss etməməlidir xanım. Sevərək görməlidir. Elə bir şərait olmalıdır ki, xanım onu özünə bir vəzifə bilsin, sevərək bu işi görsün. Xanımların zaten öz yani ruhiyyəsi bu cür yaranıb ki, qadın hər hansı bir xörəyi çox zövqlə hazırlayır, gətirir. Onun övladları və həyat yoldaşı ondan həzz alaraq yedikləri zaman qadının özünə xoş bir təsir bağışlayır. Hətta yeməsə belə. Hətta təşəkkür Bəli. etməsələr belə Hətta təşəkkür sevinir. etməsələr belə. O üzlərindəki hala ki görür ki, kiməsə nəsə Xoş verdi, gəlir, bəli. doydurdu, yedilər. O kifayət edir ki, xanım ondan zövq alsın. Bunun nəyində nöqsan var? İnsanın öz ruhiyyəsi bu işi sevirsə, bu cür yaranıbsa, bunda niyə nöqsan olmalıdır? Əgər Allah bu cür yaradıbsa xanımı. Və digər tərəfdən də Allah axı belə deməyib ki, məsələn, qadın getsin, qadını istədikləri kimi istismar etsinlər və ondan lazım oldu, olmadı hər şeyi tələb etsinlər və üstəlik yükləsinlər, üstəlik də təşəkkür etməsinlər və ləyaqətsiz sözlər desinlər. Bu bizim dinimizdə yoxdur. Kimsə əgər dinin adından bu cür çıxış edirsə, bunun özü, yəni dinin haqqını bərpa etməməkdir, dinin haqqını çatdırmamaqdır. Yəni bəylərə də digər tərəfdən tövsiyə edir ki, qadınlarla necə davransın, necə rəftar etsin. Altıncı nöqtə budur ki, kişinin qadının belə deyək ki, pis əxlaqlarına, mənfi cəhətlərinə, yəni bəd əxlaqlığı müqabilində səbirli olması. Yəni necə ki Zeynəb xanım qadınları qeyd edir ki, Buyurur ki, bəli, bəlinizə. bəyə də qeyd edir. Bəyə demir ki, sən bu qadınla bir ildə evlənmişsən və yaxud 2 ildə evlənmişsən, sən bu qadın elə bir nəsə mənfi cəhətinə görə bunu talaq ver, boşa göndər Aynen. atasının evinə. Yəni səbrə hər iki tərəf dəvət olunubdur. Və Peyğəmbərimizdən çox gözəl bir hədis var ki, deyir ki, yəni kişilərə nisbətdə buyurulur bu hədis. Peyğəmbər sallallahu buyurur ki, hər kim yoldaşının bəd əxlaqlığını yola versə, hər dəfə səbri üçün Allah ona Əyyub peyğəmbərin savabını verər. Yəni hər bir bəy öz həyat yoldaşının pis əxlaqlarına, pis rəftarlarına səbr etsə, təhəmmül etsə buna, çalışsa ki yola versin, ötüşdürsün bu şeyləri və düzəlməyi üçün çalışsa, Allah Taala onun hər səbrinə nəinki bir ömür səbrinə, hər dəfə səbrinə görə Əyyub peyğəmbərin savabını verər. Zeynəb xanım, sual burdadır ki, nəyə görə Əyyub peyğəmbər? Əyyub peyğəmbər çünki peyğəmbərlərin içində bu şeylə tanınır ki, bütün müsibətləri bir anda Allah ona göndərir, sınaq edir. Lakin o yenə də Allahdan üz Yine de döndərmir. şükredip Bəli, şükür edir. Peyğəmbərlər sırasında, ümumiyyətlə 124 min peyğəmbər sırasında Əyyub peyğəmbər səbriylə tanınır. Nəyə sabredilir. görə? Çünki Allah onu sınaqlardan keçirir. Müxtəlif bəlalar hər tərəfli onu belə deyək ki, çıxılmaz bir vəziyyətə salır. Sınaq edir, amma Əyyub peyğəmbər yenə də səbrlə şükür edir. Allaha bəndəçilik edir. Hətta şeytan onu neçə dəfə gəlir azdırmaq istəyir ən çətin məqamlarında. Övladları əlindən çıxır, özü xəstəliyə düçar olur, bütün hər şeyi əlindən çıxır. Hətta həyat yoldaşı ilə də sınaq edilir.
Şeytan en çetin anlarda belə gəlir, istəyir ki onu azdırsın, yenə də Yine azdıra de bilmir. şükür ederek, Yenə də sabredir. Allah'a səbr edir. Allah'a gətirdiyi bu müsibətlər müqabilində səbr edir. Və sonda necə nəticələnir? Allah Teala ona aldığı hər şeyi Geri geri kaytarır. qaytarır. Yəni bu özü bizə bir işarədir ki, Əyyub peyğəmbərin məqamını, savabını ona çatdırar. Hər səbrinə görə. Yəni bəylər də səbr etməlidir. Nəinki ailənin ümumiyyətlə Zeynəb xanım qorunub saxlanması üçün hər iki tərəf çalışmalıdır. Müştərək həyat biz nəyə görə deyirik? Yəni şərikli həyat. Şərik olanda bir misal gətirək buna. Şərik olanda hər iki tərəf nəsə qoyur ortaya. Bunlar ikisi də bir-birini saymadan iş görə bilməz. Yəni bir dükan açırlarsa əgər, bir mağaza açırlarsa, müştərək ticarət edirlərsə, mütləq onların ikisi şərikdir. Bir-birinin fikirlərini almalıdırlar. Düzdür. Bir-birinin icazəsini almalıdırlar hər hansı bir addım atanda. Ona görə müştərək, şərikli həyat deyilir bu həyata, ailə həyatına. Məhz ona görə də hər iki tərəf burada pay qoymalıdır. Hər iki tərəf zəhmət çəkməlidir ki, öz o müştərək işlərini irəli aparsınlar. İnkişaf etdirsinlər, kəmalata doğru aparsınlar. Və ailənin əsas səbəbi budur ki, insanlar əl-ələ tutub öz nöqsanlarını, boşluqlarını doldurub Allaha doğru, kamilliyə doğru Bəli. addım atsınlar. Qısa bir fasiləyə Bəli. ayrılaq. İnşallah studiyamıza yenidən qaytarıq. Sözlərimiz Xoşbəxt Həyat verilişi növ efirdədir. Buyurun, Bəli. Kosa xanım. Biz hüquqlardan danışırdıq, müştərək həyatda olan qadına xas hüquqlardan və bu yerdə qaldıq ki, kişinin qadının bəd əxlaqlığına, yəni tünd əxlaqına və yaxud da hansısa əxlaqi çatışmamazlıqlarına səbr etməsi barəsindəki bu qadının hüquqları sırasındadır ki, yəni qadının da haqqıdır ki, yoldaşı o necə səbr edirsə, yoldaşı da ona səbr Sabretsin. etsin. Əlbəttə xanımlar da sözsüz ki, öz əxlaqlarının üzərində çalışmalıdırlar. Çünki xanıma lətafətli olmaq, yumşaq olmaq yaraşır. Ailədə yaxşı əxlaqla rəftar etmək, ən üstün əxlaqla rəftar etmək xanımlara yaraşır ki, əsasən də müsəlman qadınla və bu nöqtəyə xanımlar da diqqət yetirməlidirlər. Nəinki Allah mənə bu hüququ verib deyə mən hər cür yəni əxlaqdan kənar rəftarı edim, həyat yoldaşım da səbr etməlidir. Bu cür yəni sui-istifadələr yol verilməzdir həqiqətən. 7-ci nöqtəyə gəldi, yetişdi ki, kişi qadınına görə təmiz və nəzafətli olmalıdır. Yəni, ötən dəfə də müştərək hüquqlarda da bunu qeyd etmişdik. İmam Kazım əleyhissalam buyurur ki, kişinin bəzənməsi qadının iffətinə səbəb olar. Yəni, kişinin özünü bəzək düzeydə saxlaması öz həyat yoldaşına görə, öz həyat yoldaşının da iffətli olmasına səbəb olar. Yəni, bunun təsiri var. Mən dərinə gedib açıqlamaq istəmirəm bu hədisi, amma elə bilirəm ki, çox aydın və aşkar şəkildədir. Yəni bəy özünə o qədər diqqət yetirməlidir ki, xanım da daha məsələn olur belə şeylər, çox təəssüflər olsun ki, xanımlar da diqqətsizlik edirlər. Məsələn kənarda gedirlər, deyirlər, kaş mənim də yoldaşım filan kəs kimi geyinərdi. Kaş mənim də yoldaşım məsələn özünə baxan olardı filan kəs kimi. Əlbəttə bunlar yaxşı deyil dilə gətirilsin. Amma hədis bir növ buna işarə edir. Buna işarə edir ki, bəylər özlərini öz həyat yoldaşlarına nisbətdə nəzafətli etsinlər, bəzək düzeylərinə, geyim keçimlərinə diqqət yetirsinlər həyat yoldaşları üçün. Cəmiyyətimizdə təəssüf olsun ki, bu ümumiyyətlə bu istər qadın, istər bəy tərəfdən tamamilə əksin tapıbdır, başqa cür əksin tapıb. Necə məsələn bəylər də harasa başqa yerə gedəndə bəzənib düzənirlər. Evdə olanda elə də diqqət yetirmirlər və eləcə də xanımlar da. Ev daxilində öz həyat yoldaşları üçün yox, kənar üçün bəzək düzəyə diqqət yetirirlər. Halbuki Allah Teala daha çox sevir ki və vacib bilir ki, bu həyat yoldaşları bir-birlərinə xatir, özlərinə, zahirlərinə yetişsinlər, diqqət yetirsinlər. Və 8-ci nöqtə Zeynəb xanım şirin dil olmaq. Yəni bəylər öz həyat yoldaşlarına nisbətdə şirin dil olsunlar. Belə düşünməsinlər ki, bəylik, yəni kişilik bunu tələb edir ki, ancaq ciddi olmalısan, ancaq yəni belə deyək ki, hansısa bir sözləri
acı sözlərdən istifadə etməlisən ki, evdə öz kişiliyini ispat edəsən. İspat Əksinə, edəsən, bu bəli. zəif kişilərin xarakteridir. Yəni, evdə davamlı qəzəbdən istifadə etmək, hədə qorxudan istifadə etmək, evdə ailə üzvlərinin bəydən qorxması, bəy evə gələndə tir-tir əsməsi, bu hamısı bunlar, yəni, İslamın göstərişi yox, zəif bəylərin, belə deyək ki, xarakteridir. Çünki onlar yəni öz şəxsiyyətlərini sanki bu cür doğrultmağa çalışırlar. Və şirindil olmaq necə ki xanıma tövsiyə olunur, eləcə də bəylərə də tövsiyə olunur ki, öz həyat yoldaşlarına nisbətdə, övladlarına nisbətdə ümumiyyətlə şirindil olsunlar, yaxşı sözlərdən istifadə etsinlər, gözəl əxlaqla danışsınlar. Gözəl əxlaq dedikdə ümumilikdə bu nöqtəni qeyd edim ki, Zeynəb xanım, həm rəftar nəzərdə tutulur, həm baxış nəzərdə tutulur. Həm də danışıq nəzərdə tutulur. Hamısı nəzərdə tutulur. Mm-hmm. Bəzən olur ki, şirindil olmaq məsələsində, məsələn, ləyaqətsiz sözlər də biz qeyd etdik ki, xanımlara demək olmaz. Məsələn, ləyaqətsiz zarafatlar olur ailə daxilində. Çox təəssüf olsun. Bu, cəmiyyətimizdə sadə bir şeydir. Yəni, xanımın şəxsiyyətinə toxunan ləyaqətlər, ləyaqətdən kənar, xanımın ləyaqətini alçaldan aşağı indirən sözlərdən istifadə olunur. Sonra da deyilir ki, zarafat etdim. Axı zarafat sözü özü bir zarafat özü zərif bir rəftardır ki, insanları xəfif güldürməyə deyilir. Yəni hətta böyük müştəriklərimizdən sual edirlər, soruşurlar ki, mən məsələn zarafat edə bilərəm? Deyir ki, bəli, harama düşmədən, kiminsə şəxsiyyətini alçaltmadan, məsxərə etmədən zarafat edə bilərsən. Xanım ki, qəlbi bu qədər yəni zərifdir, ruhiyyəsi bu qədər zərifdir, bəy gəlir məsələn, deyir ki, zarafat istəyir etsin. Xanımın şəxsiyyətinə toxunan sözlər deyir ki, məsələn, mən filan kəslə evlənsəydim, indi filan eləyərdi, sən filan işi çatdırmırsan, nə bilim, filan işləri görə bilmirsən. Sonra da gülür, deyir ki, zarafat. Və istəyir ki, qarşısındakı gülsün. Bəli, ola bilsin ki, bəyin nöqtəyi nəzərindən bu zarafat olsun. Amma çox köbut bir zarafatdır xanıma nisbətdə. Və hətta deyirəm ki, bu zarafat qismindən hesab olunmur. Və yaxud, nə bilim, müxtəlif misallar gətirmək olar. Hansısa nalayıq sözlərdən işlədib, sonra zarafat edirəm demək. Xanımı qıcıqlandırıb, özündən çıxarıb, sonra zarafat edirəm demək. Bu kimi şeylər. Yəni, qəbul olunmazdı. Əksinə, hətta məsələn, bəylər belə yəni, tövsiyə olunur ki, xanımın zəif nöqtələri ki var, o yerin qüvvətlənməsi üçün həmişə onun üzərində yəni, çalışa bilərlər ki, məsələn, şirin dillə, şirin sözlərlə nöqsanları da çatdırsınlar ki, xanım da o istiqamətdə daha çox özünü inkişaf etdirsin. Bəli. Yəni, bu xanımların haqqıdır ki, ümumiyyətlə, ailədə yersiz sözlər, ləyaqətsiz sözlər, acı sözlər səbəb olur ki, ailədə soyumalar baş versin, münaqişələr baş versin. Və hətta bəy də olsa belə Allah Taala icazə vermir ki, ailədə xanımın ləyaqətini aşağı salan zarafatlardan, acı sözlərdən istifadə olunsun. Zeynəb xanım, həqiqətdə baxdıqca insan görür ki, din nə qədər yəni, gözəldir, din nə qədər xanıma önəm verib, dəyər verib. Həqiqətdə bizim başdakı sualımız bu idi ki, yəni bu mövzunun açılmasında sual bu idi ki, çoxları düşünür ki, İslam qadınları qadınlara məhdud edir. Qadınlara haqq və hüquq vermir, daha çox bəylərə önəm verir. Amma mən deyərdim ki, İslam qadınlara çox dəyər verir. İslam qadınlara o qədər dəyər verib ki, onu hər baxımdan qorumağa çalışır. Hətta qız uşağının, məsələn, atanın, ananın nəzarəti altında olması belə qızın zərifliyinə, tez aldanma xüsusiyyəti olduğu üçün və başına gələ biləcək hadisələrin, qorxulu hadisələrin olmasına, cəmiyyətdə, məsələn, bir çox şeylərin gələ biləcəyi üçün qız uşağını qorumaq baxımından deyir. Nəinki qız uşağını qapasın, qız uşağını ancaq, belə deyək ki, dörd divar arasında saxlasın. Bu mənada yox. Və Zeynəb xanım 9-cu nöqtə bundan ibarətdir ki, əmr bi məruf nəhyəz münkər. Qadının hüquqlarından biridir. Bəzən biz ailələrdə görürük ki, Zeynəb xanım, bəy birbaşa 5 ildən sonra məsələn öz həyat yoldaşına talaq verir, boşanma istəyir. Qadın soruşur ki, nəyə görə? Deyir ki,
sən falan falan yerlerde mesela mən xoşladığım kimi rəftar etməmisən. Qadınlar deyir ki, yaxşı, əgər xoşlamırdısa, ömründə bir dəfə mənimlə danışardı. Məni düzeltmək fürsəti verərdi. Yəni, mənə xatırladardı ki, bu iş, Yani məsələn, səhvini düzgün bəli, şekilde ifade ederdi de. düzeltməyə fürsət verərdi. Deyir ki, məsələn, hətta müraciət edirlər, deyir ki, həyat yoldaşıma, məsələn, deyirəm ki, axı sən bir dəfə də olsun dilivə gətirib deməmisən ki, məsələn, mən belə istəyirəm, filan iş istəyirəm ki, belə olsun. Yəni, həll yoluna yox, birbaşa dağıtmaq yoluna daha çox əl atırlar. Amma din buyurur ki, hər bir bəy öz xanımını əmr-i məruf və nəhyəz münkər etməlidir. Bu Təhrim surəsi ayədə qeyd olunur ki, Ya əyyuhəlləzina əmənu qu ənfusəkum və əhlikum nərə. Deyir ki, ey iman gətirənlər, özünüzü və yaxınlarınızı cəhənnəm ateşindən qoruyun. Korun. Bu əmr-i məruf, nəhyəz münkər. Yəni, yaxşı işlərə dəvət və pis Dəvət. işlərdən çəkindirmək. Çekindirmekten. Yəni, xanımın hansısa pis işi varsa, namazına diqqətlə yanaşmırsa, bəy bu işi sevmirsə, gərək əmr-i məruf etsin. Və yaxud hansısa, belə deyək, Allahdan uzaq salan dostu varsa, yenə də gözəl yollarla, gözəl dinlə çəkindirsin bu işdən. Və bunun üçün bəylər sorğu olunacaq. Məsələn, əgər xanımın hicabında müşkül varsa, qız uşağı hicab taxmırsa və yaxud belə deyək ki, namaz qılmırlarsa, özü inanclıdır amma əhəmiyyət vermirsə bu kimi şeylərə, bu yəni düzgün hesab olunmur. Qadına xatırlatmalıdır, qadına kömək etməlidir bu sahələrdə və hətta övlad tərbiyəsi üçün belə qadınla müştərək oturub söhbət etməlidir. Əmr-i məruf nəhyəz münkər etməlidir və onun şəraitinə əməl etməlidir. Çünki bilirik ki, dinimizdə hər söz də əmr-i məruf hesab olunmur. Bəzən insanlar insana gəlirlər çox qaba şəkildə, kobud şəkildə, məsələn, hansısa bir şeyi deyirlər, o nöqsanı deyirlər və yaxud cəmiyyət içində nöqsanı deyirlər, sonra deyirlər ki, mən sənə yəni ki, düzəltmək üçün dedim bunu. Axı düzəltmək üçün bu cür deyilmir. Bunun şəraiti var dinimizdə ki, əvvəl nə cür etməlidir, sonra nə cür addım atmalıdır. Hamısının yolları var. Və Yani təəssüf bəli, eləsin, sona verilişimizin sonuna yetişdik. yetişdi, bəli. Çox az bir şey qaldı ki, inşallah ki, onu da gələn proqramda, əgər İnşallah. nəsib olsa, Allah ömrü versə qeyd edərik.